Dünyanın şərqində kiməsə zülm olunur, qərbində sən yaşayırsan, məsələn, hədislərdə var, narahat deyilsənsə, sən müsəlman deyilsən. Sən müsəlman deyilsən. Sənin müsəlmanlığın meyarı var. Sənin imanının göstəricisi var. Sən başqasının, bir insanın, bir müsəlmanın dərdi ilə, qəmi ilə qəmlənmirsənsə, sən müsəlman deyilsən. Dünyanın harasında zülm var, işğal varsa, bu qəmlənir, bu kədərlənir, bu onu narahat eləyir, halını pərişan eləyir. Bu göstərir ki, bu insan böyük adamdır. Qiyamət günü iki dəstə cəhənnəmə gedir. Zülm və cinayət eləyənlər və zülmə və cinayətə biganə olanlar, ona razı olanlar. Ola bilsin o namaz qılan olsun, ola bilsin oruç tutan olsun. Amma vecinə deyil, nə oldu, kim kimi öldürdü, nə oldu? Deyim, mənə nə var, o, sənə nə varsansa, Peyğəmbər deyir, sənə nə var, onda sən müsəlman deyilsin, sən mənim ümmətimdən sayılmırsan. Mənə nə varla müsəlmançılıq bir araya sığmır. Eşidəsən xəbərlərdə ki, haqsız yerə, filan yerdə, harda bir insan qətlə yetirildi, insan narahat olsun. Bu müsəlmançılıq göstəricisidir. Yoxsa keçdi üstündən heç elə belə heç nə olmayıb. Bu iman zəifliyinin göstəricisidir.